Salam əziz izləyicilər. İndi sizə güvən test toplusundan elektroliz bölməsinin testlərinin izahını verəcəm. Keçən videomuzda 38-ci suala kimi izahını vermişdim. İndi 39-cu sualdan davam edək. 39-cu sual. Elektroliz zamanı anodda ayrılan qaz, deməli X düzündən oksigen ayrılıb, Y düzündən isə xlor ayrılıbdır. Alınan məhulun mühiti isə X-də pH kiçikdir 7-dən, yəni 7-dən kiçikdirsə, bu nə deməkdir? Deməli turş mühitdir. pH əgər 7-dən böyükdürsə, deməli əsasi mühitdir. Digər Y isə əsasi mühit. Deməli X-də turş mühit, Y-də əsasi mühit olacaq. Alınan məhulun mühiti deyir, yəni. Deməli, biz əvvəlcə baxaq görək, hansı maddən elektroliz zamanı oksigen ayrılar. Əlbəttə ki, oksigenli qalıq olan maddələr aiddir. Yəni, A və C uyğun gəlir burada. Xlor ayrılması üçün tərkibində xlor olmalıdır. Turşu qalığı xlor olsun. O da A və C-də uyğun gəlir. Amma, deməli, bizdən həm də mühit veribdir ki, pH kiçikdir 7, X dedik ki, turş mühit olacaq. Deməli, burada hal-hazırda A-da turş mühitdir. Y-sə əsasi mühit olmaq üçün mis xlor 2-də turşunun, yəni duzun özündə mühit turş mühitdir. Amma elektrolizindən alınacaq burada deməli, mis xlor 2 də yeşunda H2O alınır. Hə, onda mühit, əsasi mühit olmur. Amma C variantında natrium xlorid. Deməli, katodunda H2, anodunda xlor 2, məhulda natrium OH alınır axırda. Natrium OH da qələvidir, yəni qələvi əsasi mühit olur, pH 7-dən böyük olur. Və mis SO4 də X maddəsi uyğun gəlir, yəni burada axırda da əmələ gələn maddə. Deməli, katodda mis, anodda 2, məhulda H2 SO4 turş əmələ gəlir. Deməli, turş əmələ gəldiyinə görə X maddəsində, yəni orada mühit turş mühit olur, 7-dən kiçik olur. Amma Y-də natrium OH əmələ gəldiyinə görə əsasi mühit olur. Ona görə burada C variantı uyğun gəlir. 40-cı sual. Reaksiya tənliyində X duzunu müəyyən edin. Baxırıq ki, burada deməli, katodda metalın özü alınıbdır. Anodda isə oksigen alınıbdır. Və məhulda da H2SO4. Deməli, baxaq görə hansı uyğun gəlir. Katodda metalın özü alınıbsa, deməli, pasiv metal olmalıdır. Anodda da oksigen alınıb, deməli oksigenli qalıq olsun və elektrolizə də uğrasın, yəni çöküntü də olmasın. Deməli, burada E variantı uyğun gələcək. Yəni, katodda mis, metalın yerinə mis alınır, anodda 2, məhulda da H2SO4. 41-ci sual. Tərkibində X2 müsbət, Y2 müsbət və Z2 müsbət ionları olan ərintinin elektrolizə zamanı ionlar hansı ardıcılıqla reduksiya olunur? Əvvəlcə biz reaksiya tənliklərinə baxırıq. Görürük ki, burada X, Y-i əvəz edib. Yəni, X, Y-i çıxarıb. Z də Y-i çıxarıb. X isə Z-i çıxara bilmir. Gəlin, bunları aktivlik sırasında düzək. Deməli, burada X, Y-i çıxarıbsa, X, Y-dən solda yerləşir. Deməli, olacaq belə. X burada olacaq. Y-də onun sağda olacaq ki, X, Y-i çıxarır. Z də Y-i çıxarsa, Z də Y-dən solda yerləşir. X ama Z-i çıxara bilmirsə, deməli, Z X-dən də solda yerləşir, ən solda. Deməli, Z Y-i çıxarır, X də Z-i çıxara bilmir, deyə X Z-dən sağdadır. Yəni, bu ardıcılıqlandır. Üstünə yüklərini elə qeyd etsək. 2 müsbət, 2 müsbət. Hə, indi deyir, elektroliz zamanı ionlar hansı ardıcılıqla reduksiyonlar? Aktivlik sırasında biz bilirik ki, soldan sağa elektrodlarda katodda belə deyək də kationların ayrılması asanlaşır. Yəni soldan sağa asanlaşdığına görə ilk anda burada Y ayrılacaq. Deməli birinci ayrılacaq Y, sonra ayrılacaq X, sonra da ayrılacaq Z. Yəni əksinə düzəcək də Y, X, Z cavab olacaq A variantı. 42-ci sual. Duz, suda məhulun elektroliz zamanı məhulda alınan maddə indiks Y-Z-i müəyyən etməliyik. Deməli, məhulda alınan maddə əgər turşu alınmanı istəyirsə, baxaq görə yekunda məhulda turşu əmələ gəlsin. Digərində əsas, o birində Z maddəsində isə nə turşu, nə əsas. Deməli, ya su alınır, ya duzun özü alınır. Bu iki maddədən biri alınmır da. Deməli, burada bir dənə D variantına baxaq. D variantı uyğun gəlir. Çünki
Turşu almazdırsə D variantında mis SO2, mis SO4 uyğun gəlir. Çünki katodda alınır mis, anodda O2, məhulda da H2SO4. Yəni turşu əmələ gəlir. Y-də deməli natrium xlorda katodda H2, anodda xlor2, məhulda natrium OH, yəni əsas əmələ gəlir. Mis xlor2-də isə katodda mis, anodda xlor2, məhulda da su əmələ gəlir. Yəni turşu alınır nə də əsas. Deməli cavab olacaq D variantı. 43-cü sual. 555 gram 20%-li kalsium xlorki məhulunu tam elektroliz etdikdə elektrodlarda neçə litr qaz ayrılır? Deməli, əvvəlcə 555-in 20%-ini tapaq. Görə məhulda neçə qram kalsium xlorki var? Yazırıq 555-i. Vururuq 20-yə. Bölürük 100-ə. Eləyəcək, deməli, 111. 111 gram kalsium xlorki. İndi 111 gram kalsium xlorki var. Kalsium xlorkinin elektrolizini yazırıq. Məhulun elektrolizinin üzərinə su gəlirik. Üzərinə su gələndə. Burada katodda H2, anodda xlor2, məhulda da kalsium OH2. Əmsallaşdırsaq əgər burada deməli suya bir dənə 2 yazsaq düzəlir. İndi qeyd eləyək. Biz tapdıq ki, kalsium xlorudun kütləsi 111-dir. Üzərinə yazıram 111. Özünün emiri də 111-dir. Və elektrodlarda neçə litr qaz ayrılır? Yəni, həm katod, həm anod. Hər ikisini ümumi soruşur. Deməli, 200. Altdan da kim oldu? Əmsalların cəmi. Yəni, 2-ni 23,14-də vuranda 44,8. İndi burada da elə x bərabər olacaq. 44,8-ə. Cavab olacaq D variantı. 44-cü sual. Hansı duzun elektroliz tənliyi? Hansı duzun elektroliz tənliyi? Deməli, verildiyi kimidir də. Yəni, bu tənlik kimidir. Deməli, burada baxırıq ki, katodda H2 alınıb, anodda Y2, yəni Y burada turşu qalıb, özü alınıb. Yəni, halogen ola bilər. Axırda da XOH2. Deməli, burada katodunda H2 anodunda halogen alınan biri 1-dir. Bir də 4-dür. Çünki ikincidə florun yerində O2 alınır, halogen özü alınmır. Üçüncüdə də H2 alınmır katodda, mis alınır. Amma cavab burada təkcə 4 olacaq. Niyə? Çünki natrium 1 valentdə olduğuna görə sonda XOH2 şəklində yox, alınardı XOH şəklində, yəni 1 valentdədir. Bizə də XOH2 verdiyinə görə deməli bu kalsium uyğun gəlir ki, axırda kalsium OH2 əmələ gəlir. Yəni yalnız 4 olacaq cavab B variantı. 45-ci sual. Suyun elektroliz prosesi üçün doğrudur. Suyun elektroliz prosesini yazaq. H2O alınır H2 üstə yığılır ki, yəni suyun parçalanmasıdır da. Deyir, katodda ayrılan qaz havadan ağırdır. Katodda ayrılan qaz hansıdır? Burada qeyd edirəm, katodda hidrogen, anodda oksin alınır. Katodda ayrılan qaz hidrogendir, hidrogen də havadan yüngül qazdır. Yəni, bir yanlışdır. İkincidir, anodda ayrılan qaz xlorla reaksiya girir, anodda oksin ayrılıb, halogenlər də oksinlə girmir, xlorla yəni oksin girmir, ikincisi də yanlışdır. Üçüncüdə deyir, katoddan ayrılan qaz az aktiv metalları oksidlərinə reduks edir. Bəli, katodda ayrılan qaz hidrogendir, hidrogen az aktiv metalları, məsəl üçün xromun oksidindən, misin oksidindən metalları reduks edir. Bəli, doğru ifadədir üçüncü. Dörddə deyir, anodda ayrılan qaz təbiətdə sərbəst şəkildə tapılır. Oksigendən gedir söhbət, bəli, oksigen təbiətdə sərbəst şəkildə tapılır. Deməli, doğru cavab olacaq 3-4, yəni B variantı. 46-cı sual. Mis SO4 məhulunda olan duz tam elektroliz olunduqda katodda 12,8 qram mis ayrılır. İlkin məhulda mis 2 sulfatın kütlə payını müəyyən edin. Əvvəlcə deməli biz burada reaksiyanı yazaq. Mis SO4-ün məhulunu suda, suda məhulun elektrolizini qeyd eləyək. Mis SO4 üstə gəl H2O. Burada katodda alınır mis. Anodda O2. Məhulda da H2SO4. Əmsallaşdırsaq, deməli burada suyun əmsalına bir dənə 2 düşür.
oksijenden başqa hamısının əmsalına düşür. Deməli burada 12,8 qram mis ayrılıb katodda. Misin üzərinə qeyd eləyək. 12,8. Özün də ayrı 64-dür ki, oranı 128. Burada mis 2 sulfatın kütlə payını tapmaq üçün yenə mis 2 sulfatın kütləsini tapaq. Altdan 163 ki, oranı 320. Deməli burada x eləyəcək. X bərabər olacaq 32-yə. 32. Deməli 32 qram mis SO4 var. Məhlul da 400 qramdır. İndi mis 2 sulfatın kütlə payını tapanda, yəni 32-400-ü neçə faizini təşkil edir? Onu tapmalıyıq. Onun üçün deməli 32-ni bölürük 400-ə, vururuq 100-ə. Bu da eləyəcək 8%. Yəni doğru cavab olacaq B variantı. Qırx-yeddinci sual. Mis xlorki və kalium flor duzları qarşığının ərintisindən sabit elektrik cərəyanı keçirdikdə ilk anda elektrodlarda hansı maddələr alınır? Deməli burada mis xlor 2-də katodunda alınacaq. Üzərindən elə qeyd edirəm. Katodunda alınır mis, anodunda xlor 2 alınır. Kalium florid də katodunda H2 alınır, anodunda O2 alınır. Biz də bilirik ki, yəni passiv metallar ilk anda daha tez ayrılır. Yəni ilk anda katodda mis ayrılacaq. Katodda ayrılacaq mis. Anodda isə halogen oksigenə, bəli, burada isə halogenlər, yəni oksigendən əvvəl ayrılır. Burada da yəni yenə də xlor 2. İlk anda xlor 2 ayrılacaq. Deməli cavab olacaq mis xlor 2, yəni A variantı. 48-ci sual. Mis SO4 duzunun suda məhlulun elektrolizi üçün hansı ifadələr doğrudur? Elektroliz dərinliyini qeyd edək. Deməli mis SO4 üstünə su gələndə burada alınır mis. Üstə gəl O2, üstə gəl H2 SO4. Deyil, mis 2 müsbət ionları mol sayı azalır. Bəli, mis burada müsbət 2-dən keçir 0-a. Həqiqətən azalır. Artıq 0-a keçir. Deməli, bir doğrudur. SO4 2 mənfi ionları mol sayı azalır. Bu yanlışdır. SO4 ilə yenə SO4 olaraq qalır. pH-in qiyməti azalır. Deməli, əvvəlcə turş mühitidir. Yenə yekunda turş əmələ gəlir. Daha da yəni mühitdə turşluq artır. Ona görə pH da turş mühitdə 7-dən kiçik olduğuna görə, yəni biraz da kiçilir 7-dən. Daha az aşağı qiymət alır da. Yəni ona görə 3-cü ifadə də doğrudur. Deməli doğru cavab olacaq 1-3. Yəni D variantı. 49-cu sual. Elektrolit məhlulu X-dir. Elektroliz zamanı elektrolitin qatılığının dəyişməsi tau 1 anında 20%, tau 2 anında 30%-dir. X hansı elektrolit ola bilər? Yəni bu nə deməkdir? Əvvəlcə deməli qatılıq 20% imiş, sonra 30%-ə qalxıb. Yəni qatılıq artıb. Qatılığın artması odur ki, məhluldakı duzun kütlə payı artıb. Yəni, yekunda elektroliz prosesində axırda duz əmələ gəlsin. Axırda duz əmələ gələndə duzun qatılığı artır. İndi deməli, birinci maddədə olacaq H2, xlor 2 axırda alınacaq. Deməli, birinci də kalium OH, duz əmələ gəlmədi. İkinci də H2, O2, suyun parçalanması gəlir. Axırda natrium 2, SO4. Bəli, bu uyğun gəlir. Sonra mis xlor 2-də mis xlor 2, axırda da H2O alınır məhlulda. Kalium NO3-də H2O2, sonunda kalium NO3, yenə duzun öz əmələ gəldi. Deməli, duz alınanlar 2 ilə 4-dür. Cavab olacaq Y variantı. 50-ci sual. İfadələri maddələrə uyğun olaraq Euler-Venn diaqramında qeyd edin. Baxaq görək hansı-hansına uyğun gəlir. Deməli, deyir ki, əvvəlcə, suda məhlulunda H müsbətin sayı H-ın sayına çoxdur. Gəlin mühitlərini deyək bunların. Deməli, sink NO2-də turşu qüvvətli əsas zəif olduğuna görə mühit olacaq turş. Üzərinə qeyd edirəm ki, turş. Digərində əsas qüvvətli turşu zəifdir, olacaq əsası. H müsbətin sayı OH-ın sayından o vaxt çox olar ki, mühit turş olsun. Yəni, birinciyə aid olacaq 1. Birincinin içində yazıram 1. Sonra, hidrolizin birinci mərhəsində turş duz alınır. Bu, kalium 2 S-ə aiddir. Çünki orada aralıq mərhələdə kalium H-S alınır. Heç birinci maddə içindəki duz, yəni heç turş duz əmələ gətirə bilməz. Yəni bu kalium 2 S-ə aiddir. Yəni 3-cüyə aiddir. Bura 2-ni qeyd edirəm.
Sonra üçüncüdür, suda məhlunu elektroz etdikdə qələvə almır. Deməli, sink NO3 2-də katodda alınır. Həm sink, həm H2, anodda O2. Axırda da turşu əmələ gəlir. Qələvə əmələ gəlmirdi. Amma kalium kesdə, deməli H2, S, axırda kalium OH qələvə alınır. Deməli, üçüncü ifadədə, yəni üçüncüyə aiddir, 2 həm də 3. Dördüncüdə deyil, 1 mol dissosiasiyasından 3 mol ion alınır. Bu hər ikisinə aiddir. Birinci maddədə 1 sink, 2 dənə NO3 mənfi ionu, yəni 3 dənə ion var. İkinci maddədə 2 kalium müsbət, 1 dənə S2 mənfi ionu, yəni ümumi 3 ion var. Hər ikisinə aiddir. 4-ü ortaya qeyd edirəm. 5-ci ifadədir ki, suda məhuluna dəmir löfə daxil etdikdə dəmir löfənin kütləsi dəyişmir. Yəni o demək ki, dəmirlə reaksiyaya girmirlər. Bəli, hər iki maddələrin hər ikisi dəmirlə reaksiyaya girmir. Dəmir aktivli sırasında, yəni bunlardan zəifdir. Ona görə löfənin kütləsi də dəyişmir. Ona görə 5-ci ifadə, yəni ortaya aid olacaq. Deməli 1, 4, 5, 2, 3 cavab olacaq Y variantı. 51-ci sualda deyir ki, 2 mol gümüş NO3 və 1 mol mis xlorki saxlayan məhullar qarışdırılır və reaksiya axıra qədər gedir. Alınan məhuldan sabit elektrik cərəyanı keçirdikdə elektrodlarda ilk anda hansı maddələr ayrılır? Deməli, burada reaksiyadan gümüş xloruna mis NO3 kəmələ gələcək. Gümüş xlorda çöküntüdür. Burada mis NO3 2, yəni mis 2 nitrat elektrolizə uğrayacaq. Və elektroliz məhsulda misin yerinə ilə katodda mis alınacaq, NO3 qalığına görə də anodda da oksin alınacaq. Yəni cavab olacaq mis və O2 D variantı. 52-ci sual. Deyir, 500 qram 32%-li natrium sulfat suda məhlulu elektrolizə uğradılır. Natrium sulfatın suda məhlulu elektrolizə uğradılır. Məhlulun qatılığı 50% olduqda elektroliz dayandırılarsa, elektrodlarda ayrılan qazların ümumi həcmini müəyyən edin. Əvvəlcə burada 500-ün 32%-ni tapaq. Görək nə qədər natrium sulfat var. Deməli 500-ü vururuq 32-yə, bölürük 100-ə. Eləyəcək 160. Deməli 160 qram natrium sulfat, natrium 2 SO4 var. İndi bizə deyir ki, məhlulun qatılığı 50% olduqda elektroliz dayandırılarsa, elektrodlarda ayrılan qazların ümumi həcmini müəyyən edin. Biz burada indi 50% bayaqdan 32% idi, olub 50%. Faiz qalxıb. Deməli, burada suyun parçalanması gedir. Bu elektroliz sənliyində su parçalanır. Yəni, su azalır. Faiz qalxır 50%. İndi belə bir münasibət quraq. Yazıq ki, yəni omega 50 olanda 50% bərabərdir. Həll olan maddəmiz natrium sulfat 160-dır. Sürətdə həll olan maddə. Məxrəcə də məhlul 500-dür. Amma 500-dən nə qədər çıxsa, nə qədər su buxarlansa, o buxarlanan suyu x-dən qeyd edirik. Yəni x burada suyun kütləsidir. Parçalanan suyun kütləsi. Vurulsun 100%. Omeqanın düsturudur da. Omeqa da necədir düstur? Omeqa bərabərdir sürətdə duzun kütləsi, məxrəcdə məhlulun kütləsi vurulsun 100. Amma məxrəcində məhluldan su buxarlanarsa və ya su əlavə olunarsa onu biz qeyd etməliyik də. Ona görə çıx x şəklində yazıq. Buradan x-i tapmalıyıq. Deməli, əvvəlcə yazıram. 500 çıxılsın x bərabərdir. 16.000-i 50-yə bölürük. Bu deləyəcək 320. Buradan x bərabərdir 180. 180. Deməli 180 qram H2O. Yəni su parçalanıbdır. İndi biz tənliyi qeyd eləyək kənardan. Tənlik belə olacaq. Natrium nitrat yazdım. Natrium NO3. Üstünə su gəlirik. Burada alınır H2. Üstə gəl O2. Üstə gəl elə natrium nitrat. Natrium NO3. Əmsallaşdıranda elə suyun reaksiyası, suyun parçalanması gedir burada. Əmsallaşdırırıq. İndi burada 180 qramı suyun üzərinə qeyd edirəm. Deməli, üzərinə yazıram 180. Öz kütləsi 18-2-36. Və bizdən nəyə soruşur? Deyir, elektrodlarda ayrılan qazların ümumi həcmini. Yəni, hidrogenlə oksigeni ümumi soruşur. Üstünə x yazıram. Altdan öz həcmləri 3 moldu. 23,14-ə vuranda da 67,2. Buradan x tapsaq, x də bərabərdir. 180-i 67,2-yə vurub, bölürük 36-ya. Bu da eləyəcək 336. 336.
Deməli, 52-ci sualın cavabı olacaq B variantı. Əlçüncü sual. 2 mol mis xlor 2 saxlayan məhlul ilə 2 mol civə NO2 2 saxlayan məhlul qarışdırılır və sabit elektrik cərəyanı keçirilir. A notda 44.8 litr qaz ayrıldığı anda katodda ayrılan metalı və onun mol sayını tapın. Deməli, əvvəlcə bunlar arasında reaksiyanı yazırıq. Deməli, mis xlor 2-nin üzərinə mis xlor 2-nin üzərinə gəlirik civə NO2. Buradan alınacaq civə xlor 2 üstə gəl mis NO2 dəyişmə reaksiyasıdır. Və burada deməli mis xlor 2 və civə NO2 duzlarında əgər elektroliz eləsələr ilk anda daha pasiv metal ayrılırdı. Yəni ilk anda civə ayrılır. Ona görə burada civə xlor 2-nin elektroliz prosesi gedəcək. Yəni bunun üzərində işləyəcək biz. Deməli reaksiyanı yazıram civə xlor 2 elektroliz uğrayır. Üzərinə su gəlirəm. Burada alınır civə. Üstə gəl xlor 2. Üstə gəl H2O. Duzun parçalanması gedir burada. Və bizə anodda deyir 44.8 litr qaz ayrılır. Anodda ayrılan qaz deməli xlor qazıdır da. Xlorun üzərinə yazıram 44.8. Özün həcmi də 22.4. Və bizdən nəyi soruşur? Deyir, deməli, katodda ayrılan metal və onun mol sayını deyir tapın. Katodda ayrılan metalı bildik, civədir. İndi onun mol sayını tapmaq üçün üzərinə x qoyaq, tapaq. Öz molda 1. Buradan da x bərabər olacaq 2-yə. Deməli, 2 mol civə. 2 mol civə alınır. Onda cavab olacaq Y variantı. 54-cü sual. Mis 2 nitrat. Deməli burada deyir boşluqlara uyğun gələn sözləri ardıcıl olaraq müəyyən edin. Onda ardıcıllıq belə olacaq. Mis 2 nitrat necə əsasdır? Formulumdan qeyd eləyək. Deməli mis NO3-2. Mis 2 nitrat budur. Mis NO3-2. İndi bu necə əsas, necə turşudan ibarət? Əlbəttə ki zəif əsas. Yəni bura zəif yazacaq. Zəif əsas və qüvvətli turşudan əmələ gəlmiş duzdur. Hidrolizin ilkin mərhələsində necə duz alınır? Əlbəttə ki, əsasi duz alınacaq. Əsasi. Turşu zəif olanda, daha doğrusu turşu qüvvətli olub, əsas zəif olanda, mühit turşu olanda, mühit turşu əksinə əsasi duz alınır. Burada mühit turşudur, amma aralıq mərhələdə, ilkin mərhələdə əsasi duz alınacaq. Sonra suda məhalında elektrolizə uğrayır. Burada yazırıq ki, uğrayır. İndi bu rəqəmləri düzək. Zəif, qüvvətli, deməli 5, sonra 2, əsasi, yəni 3, sonra da 1. Deməli, cavab olacaq 5, 2, 3, 1. 55-ci sual. Kalsium 2 müsbət, natrium müsbət, xlor mənfi, NO3 mənfi. Səhv düşüb burada. Deməli, olmalıdır NO3 üstündə bir dənə mənfi. Belə olmalıdır. İonları olan sulu məhlulu elektroliz etdikdə elektrodlarda ilk anda ayrılan maddələri müəyyən edin. Deməli, ilk anda ayrılan maddələr burada kalsiumla natriumun yerində H2 alınır. Katodda yenə H2 alınacaq. Bunu götürəcək. Xlorla NO3-də, xlorun yerində xlor 2, NO3-ün yerində O2, amma birinci halogen ayrılır oksigendən qabaq. Ona görə ilk anda dediyinə görə xloru götürürük. Ümumiyyətlə ayrılan maddələr desə, oksigen də götürərdi. İlk anda sözünə görə ilk anda halogen ayrılır. Cavab olacaq 2, 4. 56-cı sual. İonları müəyyən edin. Katodda yalnız metal ayrılır, anodda oksigen ayrılır. İndi baxaq görək. Deməli A variantında elektroliz prosesində tamamlasaq bunu. Deməli qarşısına qeyd edirəm. H2 üstə gəl xlor 2 üstə gəl kalsium OH2. Sonra mis üstə gəl xlor 2 üstə gəl H2O. H2 üstə gəl S üstə gəl natrium OH. Sonra dəmirdir, sinkdir. Bunlar orta aktivlidir. Bunlar da həm metalın özü, həm də H2 alınır. Dəmir, H2.
Sonra A noktada O2 üstəgəl H2 sodur. Eyni qaydada sink H2 O2 bir də H2O3. İndi katodda yalnız metal ayrılır. Yalnız metal hidrogensiz. Yalnız metal 1'ə B uyğundur. Birin qarşısına yazıram B. Anodda oksijen ayrılır. Harada oksijen varsa deməli D ilə Y. Hər ikisi. D, D, Y. Katodda yalnız hidrogen ayrılır. Yalnız hidrogen olan. O da C variantıdır. Yalnız başqa yox. Bir də A variantı. Həm A'da, həm də C'də. Deməli, yalnız hidrogen ayrılır. A, C. Hə, deməli, yerdə qalan hansı variant qaldı? Neçinə? Yəni, heç bir variant qalmadı. Sadəcə D ilə Y-ni katoduna görə yox, anoduna görə seçmişik də burada. Deməli, doğru cavab 1-ə B, 2-ə D, Y, 3-ə A, C. 57-ci sual. Deməli, burada nə deyir? Deyir ki, maddə XY-siz suda məhlulun elektroz məhsulları. Hə, indi uyğunlaşdırmadır. Katodda hidrogen alınsın, deyir, anodda oksigen. Katodda hidrogen alınan qələm metallardır. Anodda da oksigen alınması üçün ya oksigenli qalı olsun, ya da içində flor olsun. Deməli, həm C1-ə həm C uyğundur, həm də Y uyğundur. Hər ikisində katodda hidrogen, anodda oksigen alınır. Sonra katodda metal anodda oksigen almanı istəyiriksə, deməli burada olacaq ikinciyə D. Katodunda mis alınır, anodda da O2 alınır. Katodda metal anodda halogen alınmasını istəyiriksə, deməli mis xlorikin götürməliyik B variantı. Çünki burada alınacaq katodda mis, anodda da xloriki halogen. Əli 8-ci sual. Kalium 2S duzu üçün hansı ifadələr doğrudur? Bir mərhələdə dissosiasiya edir. Bəli, normal duzlu, normal duzlar bir mərhələdə dissosiasiya edir. Deməli, bir düzdür. Sonra, suda məhlulun turş mühit olur. Xeyr, burada turşu zəif, əsas qüvvətlidir. Yəni, qələvi əsasi mühit olacaq. Suda məhlul atmosu göy rəngi boyur. Bəli, əsasi mühit isə göy rəngi boyur. Üç də doğrudur. Dörddə suda məhlulun elektroz zamanı katodda H2 ayrılır. Bu ifadə də doğrudur. Çünki kalium qələvi torpaq metallarında katodda H2 ayrılır. Beşinci ifadədir ki, suda məhlulun elektroz zamanı anodda O2 ayrılır. Xeyr, anodda kürd ayrılır. Doğru cavab olacaq 1, 3, 4. 59-cu sual. Suda məhlulun elektroz zamanı məhlulda alınan maddə. Axırda məhulda alınan maddədir. Birinci, deyir, turşu alınsın. Onda qarşısına bir dənə qeyd eləyək. Deməli, natrium xloriddə katodda H2, anodda xloriki, məhulda da axırda natrium OH alınır. Digərinə mis, xloriki, axırda H2O alınır, su alınır. Sonra mis, O2, axırda H2SO4 turşu əmələ gəlir. H2O2, axırda duz alınır, natrium NO3. Sonra H2S, yekunda deməli, kalium OH əsas. Hə, indi bizə deyir ki, X-də deyir turşu alınsın. Turşu alınan hansı oldu? H2SO4 alınan, yəni 1-ə C uyğun gəlir. 1-ə C. Sonra ikinci, əsasa plus qoyublar, yəni əsas əmələ gəlsin. Həm A, həm də Y-də əsas əmələ gəlib də. Demək ki, həm A, həm də Y uyğun gəlir. Üçüncü isə, yəni heç biri, nə turşu, nə əsas alınmasın. Bu da B ilə D. B-də su alınıb, D-də də duz alınıb. Nə turşu deyil, nə əsas deyil. Bu olacaq B ilə D. 60-cı sual. Uyğunluğu müəyyən edin. Duzların suda məhlullarının elektroliz məhsulları katodda metal, anodda halogen alınsın deyir. Deməli, burada... Birinci, katodunda metal alınarsa pasiv metal olmalıdır. Həm də halogendə olsun yanında. Deməli, birinci uyğun gəlir D variantı. Katodunda mis, anodunda xlorki alınır. Halogenlərdən bir dənə fliorda O2 alınır. Fliorun özü alınmır. Ona görə onu götürmədik. İkinci də katodda H2 anodda halogen alınsın. H2 halogen. Deməli, ikinci A variantı uyğun gələcək. Çünki A-da alınır H2 və brom 2 halogen. Üçüncü katodda H2 anodda oksigen alınan həm C, həm də Y uyğun gəlir burada.
C'de de HC ile O üçgen var. Y'de de dedi florun yerinde O üçgen var. HC, O2. Demek doğru cevap oldu. 1D, 2A, 3C, Y. 61. sual. Uyğunluğu müəyyən edin. Duzun suda məhlulun elektrolizinə aid olan xassələr. Əsas əmələ gəlir, suyun elektroliz prosesi gedir, katodda metal alınır. Deməli, axırda əsas əmələ gəlir deyirsə, burada olacaq, deməli, D variantı uyğun gəlir. Çünki D-də alınır katodunda H2, anodunda xlor 2, axırda da natrium OH qələb əmələ gəlir. Deməli, birə uyğundur D. Sonra ikinci. Suyun elektroliz prosesi gedir. Yəni katodunda H2, anodunda O2 alınırsa, burada suyun elektroliz prosesi gedir. O həm B-yə uyğundur. H2 O2 alınan, həm də Y-yə uyğundur. Deməli 2 həm B, həm də Y uyğun gəlir. Katodda metal alınır. Metal almasını istəyirsə yalnız pasiv metallar olmalıdır. O da həm A, həm də C. A, C. Altmış ikinci sual. Uyğunluğu müəyyən edin. Suda məhul elektroliz olunan maddələr. Cibə NO2. Demək cibə NO2-də katodunda cibə elə qeyd edirəm. Anodunda O2 alınır. Natrium KSO4-ün katodunda H2, anodunda O2 alınır. İndi belə deyək də, burada X olacaq, onda cibə. Z-də H2-dir. Hər ikisində ortaq alınan Y isə O2-dir. Onu da belə uyğunlaşdıraq. 1, 2, 3. Birinciyə civə, yəni 1-ə Y. İkinciyə oksigen, yəni 2-yə B. Üçüncüyə də hidrogen, yəni A uyğun gəlir. 63-cü sual. Dəmir xlorit duzu üçün doğru ifadələri müəyyən edin. Birinci də deyir ki, hidrolizə uğradıqda turşu mühit əmələ gətirir. Bəli, turşu qüvvətli əsas zəif olduğuna görə mühit olacaq. Turşu 1 doğrudur. İkinci də deyir, hidrolizə uğradıqda əsası duz əmələ gəlir. Bəli, mühit turşudursa, deməli, əsası aralıq mərhələdə, birinci mərhələdə əsası duz əmələ gəlir. Onda ikinci də uyğun gələcək, 2 də doğrudur. Suda deyir, zəif elektroliddir. Xeyr, suda yaxşı həll olan duzlar qüvvətli elektrolitlərdir. Dissosiasiyadır, 4-dədir. Bəli, dissosiasiyadır. 4-də doğrudur. Hidroliz zamanı mühitə turşu əlavə etdikdə hidroliz sürətlənir. Əgər mühit turşudursa, turşu əlavə eləyəndə əksinə zəifləyəcək. Amma əsas əlavə eləsək qüvvətlənər. Mühit əsası olanda da əsas əlavə eləyəndə zəifləyir, turşu əlavə eləyəndə qüvvətlənir. Yəni əksinə əlavə etmək lazımdır sürətlənməsi üçün. Yəni qatılıq artdıqca zəifləyir. Su əlavə eləyəndə durulaşdıranda qüvvətlənir. Ona görə 5-ci ifadə yanlışdır. 6-cı deyir, suda məhlulun elektrolizinə anodda oksigen ayrılır. Xeyr, anodda xlor 2, yəni halogen ayrılır. Onu doğru cavab olacaq 1, 2, 4. 64-cü sual. Uyğunlaşdıraq. Venn diaqramıdır yenə. Deməli, burada deyir, ifadələrə uyğun olaraq diaqramda qeyd edin. A-da deyir ki, suda məhlulun elektrolizdən katodda metal alınır. Katodda metal pasiv metallarda alınır. Yəni, üçüncüyə aid olacaq. Üçüncüyə yazıram A. Sonra 1 mol tam dissosiasiyasına 3 mol ion əmələ gəlir. Hər ikisində. Birincidə 2 kalium, bir dənə SO4. İkincidə 1-2 NO2. Deməli, burada hər ikisində aiddir. Yəni, B-2 əlavə edirəm. Sonra... Üçüncü deyir ki, hidroliz zamanı aralıq mərhələdə əsası duz alınır. Əgər mühit turşudursa, əsası duz alınır. Deməli, birincidə mühit neytraldır, birinci duzda. Digər duzda isə, mis 2 nitratda mühit turşudur, bəli, əsası duz alınacaq. Deməli, C-ni üçüncüyə əlavə edirəm. AC, 3AC. Sonra D-də deyir ki, suda məhul lakmusun rəngini dəyişmir, birinci uyğun gələcək. Çünki neytral mühitdir, neytral olunda lakmusun rəngini dəyişmir. Y-dədir, suda məhlulun elektroliz zamanı anodda oksigen ayrılır. Hər ikisinə aiddir. Hər ikisində anodda oksigen alınır. Deməli, Y-ni də ortaya ikinciyə əlavə eləsək. Deməli, doğru cavab 1-ə D. Kənardan qeyd edirəm. 1-ə D. 2-ə B, Y. 3-ə də A, C. 3-ə də A, C.
65-ci sual. Natri MOH üçün hansı ifadələr doğrudur? Suda yaxşı həll olur. Bəli, bir doğrudur. Zəif elektrolitdə xeyir. Suda yaxşı həll olan əsaslar qüvvətli elektrolitlərdir. Üçüncü də deyir, iki mərhələdə dissosiasiya edir. Xeyr, bir turşulu əsasdır, bir mərhələdə dissosiasiya edəcək. Dördüncü də deyir, suda məhulu elektrik cərəyan keçirir. Bəli, keçirir. Elektrolitdir, qüvvətli elektrolitdir. Sonra 5-ci deyir, ərintisinin elektrolizindən katodda metal alınır. Bəli, ərintidə katodda metal alınır. Suda məhulunu desəydi hidrogen alınır. Ərintidə amma metalın özü alınır. Deməli 5-də doğrudur. 6-cı ifadə deyir, hansı suda məhulunun elektrolizindən anodda oksigen alınır. Bəli, anodda da oksigen alınır. Suda məhulunun elektrolizindən, yəni 6 da doğrudur. Doğru cavab 1 4 5 6. Deyir, X və Y metaldır, A və B halogendir. X, A2 və Y, B duzları qarşı məhulda elektroliz olunduqda ilk anda katodda 2-iz, anodda B2 toplanır. Hansı ifadələr doğrudur? Metallarda demişik ki, elektroliz prosesində ilk anda pasiv metal ayrılır. Deməli, 2-iz daha pasivdir. Y ondan əvvəl aktivdir, aktivlik sırasında, yəni belə düzə bilərik. Anodda da B2 ayrılırsa, halogenlər isə deməli, B2 ilk anda ayrılıb, sonra A2-dir. Və belə deyək də, tutalım B2 olsun, yod 2, A2 də olsun, brom 2. Alt-alta qeyd edirəm. Sağdan sola ayrılma asanlaşır deyə B2 ayrılıbdır. Anodda ayrılması asanlaşır. Nedir, hansı ifadələr doğrudur? Birinci deyir, X metalı Y metalından aktivdir. X mi? Xeyr, soldan sağa pasivləşir. İlk anda X ayrılıbsa, demək pasiv olduğuna görə ayrılıb. Bir yanlışdır. İkinci deyir, X2 müsbət yonu, Y müsbət yonundan qüvvətli oksidləşdiricidir. Qüvvətli oksidləşdirici. Oksidləşdiricilik, bəli, soldan sağa artır X-ə doğru getdikcə. Ona görə, yəni reduks olunma qabiliyyəti, bəli, iki doğrudur. Sonra üçüncü deyir, A2 halogeni, B2 halogeni qüvvətli oksidləşdiricidir. Oksidləşdiricilik, A2 halogeni, A2 bromdur, B2 də yoddur məsəl üçün də. Yəni belə bu ardıcılıqdan üzmək olar. Bəli, biz bilirik ki, flora doğru getdikcə oksidləşdiricilik artır. Yəni brom yoddan daha qüvvətli oksidləşdiricidir. Onda üçdə doğru olacaq. Dörddə deyir, A mənfi yonu, B mənfi yonu daha asan elektron verir. Elektron vermək oksidləşmə, yəni reduks edicilikdir. Yox, reduks edicilik, yox, oksidləşdiricilik A qüvvətli oldu. Reduks edicilik də B qüvvətli olar. 4 yanlış olacaq. 5-ci ifadə deyir ki, X üstə Y, B reaksiya getmir. Bəli, X pasivdir, Y-i çıxara bilməz. Ona görə 5-ci də doğrudur. 6-cı da deyir, A, baxırıq ki, A B-ni çıxarıb. Görür, A B-ni çıxara bilərmi? A brom, B də yod olsa, bəli, brom yodu çıxara bilər üzündən. Ona görə 6 da doğrudur. Doğru cavab olacaq 2, 3, 5, 6. 67-ci sual. 393 qram natrium xlorid məhlulunda duzun tam elektrolizi zamanı 44,8 litr qaz ayrılmışdır. Alınan məhlulda natrium MOH-un kütlə payını hesablayın. Əvvəlcə natrium xloridin suda məhlulun elektrolizini yazaq. Natrium xlor üstünə su gəlirik. Burada katodda H2 alınır, anodda xlor 2 alınır, məhlulda da natrium OH. Və əmsallaşdırsaq, deməli bura 1-2 yazsaq, natrium OH-u 2 yazırıq, bir dənə də suyun əmsalını 2 yazırıq, düzəlir. İndi bizə deyir ki, elektroliz zamanı 44,8 litr qaz ayrılmış. Burada hidrogen də qazdır, xlor da qazdır, yəni ümumi hər ikisinə aiddir. Ümumi hər ikisi 44,8 olsa, hər ikisi, altdan özləri də 2 moldur, yəni özü də 44,8, demək hərəsindən 1 mol. 1 mol əmələ gəlibdir. Onda bunları qrama çevirilək. Niyə? Çünki bu məhulda artıq hidrogen, xlor qazları ayrılıbdır. Məhulun kütləsi azalıbdır. Biz bunları qrama çevirməliyik. Bir də natrium OH-u da burada tapmalıyıq. Üzərinə X qoyaq. Özünü də emir 42-yə vuranda 80. Buradan da deməli X-i tapırıq. X bərabərdir 80. Elə X-i 80 tapırıq. Bunu saxlayıq hətta. Deməli, dedik ki, hərəsindən 1 moldur da. 1 mol hidrogen, 1 mol H2, 2 qramdır. 1 mol xlor 2, 71 qramdır. İmumilikdə 2 ilə 71-in cəmi 73 qram qaz ayrılıb.
Ayrılır. Deməli 73 qram qaz ayrılıbdır. Yəni onu mən 393-dən çıxacam. Deməli yazıram ki M məhlul bərabərdir 393 çıxılsın 73. Bu da eləyəcək 320. Məhlulun kütləsi artıq oldu 320. Həll olan maddəmiz M-i qismimizdə 80-dir. Çünki natrium OH-da 80 qram tapmışıq. Və biz burada indi kütlə payını omeqanı tapaq. Omega bərabərdir sürətdə həll olan maddənin kütləsi, yəni 80. Məxrəz ümumi məhlulun kütləsi 320. Vurulsun 100%. Bu da məxrəzdə 4 qalır. 100-ü də 4-ə böləndə 25% eləyəcək. Mən doğru cavab olacaq 25%.